Maria Stadnik 48 kilogram çeki dərəcəsində və Avropa çempionatında rəqib tanımır xanım idmançımız. 7 qızıl medal. 7 qızıl medal. Elə sonuncu dəfədə ötən il məhz 50 kilogramda Kaspisk'de keçirilən Avropa çempionatında baş mükafatı qazanıb. Bax bu gördüyünüz Maria Stadnik İslam həmrəyli oyunlarının da qalibidir. Finala qədər ki yoluna baxının. 31 yaşlı idmançımız əvvəlcə 4-də 1 final mərhələsində Anna Lukasiakı 10-0 hesabı ilə məğlub edib. 4-də 1 final mərhələsindəki bu uğurundan sonra onun rəqibi Türkiyəli Evin Deminhan idi və onu da 6-1 hesabı ilə üstələdi Maria Stadnik. Növbə Ukrayna təmsilçisindir. Rəqib daha gəncdir, daha cavandır. Oksana Livaç. Uğurlar dilirik Maria Stadnik'ə. Aktivimizə 3-cü qızıl medalı yazdıra bilər. Maraqlıdır ki, hər iki qızıl medal hər iki güləş yarışlarından əldə olunub. Mahir Əmin Aslanov və Hacı Əliyev. Aksananın finala qədər ki yolu 8-də 1 final mərhələsində o Aleksandra Kiyokliyana 12-1 hesabı ilə 4-də 1 final mərhələsində Miglina Selişkan 2-1 hesabı ilə məğlub edib. Yarın finalda isə o Violeta Çirikdən 5-0 hesabı ilə üstün olub. Dəli ki, Maria Stadnik'in təcrübəsi daha çoxdur, amma bu gənc güləşçiyə də diqqət yetirməyə lazımdır. İnanırıq ki, Stadnik'in bu təcrübəsi, bu gücü, bu statusu xalçı üzərində də özünü doğruldacaq. Beləliklə, görüş başladı. Uğurlar Maria Stadnik, diqqətlərimiz bu final görüşünə yönəldi. 6 dəqiqəli mübarizə başladı. Azərbaycan, Azərbaycan şüarları səslənir dərhal arenada. Hələ ki, imkan axtarır Maria Stadnik öz sevimli fəndini tətbiq edə biləcəkmi? Və rəqibin ayağına girməyə çalışdı. O məşhur timsah fəndini reallaşdıra bilsə, hətta vaxtından əvvəl final görüşünü qalib başa vura bilər. Təbii ki, onun bütün rəqibləri bunu çox yaxşı bilir rəqibin ayağından tutdu. Ay, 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 çox heyif. Oksana Livaç vaxtında çıxa bildi bu çətin vəziyyətdən. Əks təqdirdə xalları sıralaya bilərdi. Yenidən eyni hücum, eyni cəhd rəqibini xalçıdan çıxardı Maria Stadnik. İlk xal aktivimizə yazılır. Başqa yolu da yoxdur onsuz da Oksana Livaçın. Və indi Ukraynalı daha iki xal. Əla, əla. 3-0. Bax budur həmin o ən məşhur fəndi, daha 2 xal, 5-0. Daha 5 xal qazanacağı təqdirdə qızıl medal bizim olacaq. Fırlatma fəndi Maria Stadnik'dən yox, alınmadı. Alınmadı, eybi yox. Elə bu minvalla da davam etməyi istəyirik Stadnik'dən. Rəqib sanki xalçaya çıxmadan artıq məğlubiyyətlə barışıb. Maria Stadnik'in adı, uğurları, ələ xüsusdə onun bu məşhur fəndi qarşısında rəqiblər demək olar ki, acizdir. Yenidən rəqibin ayağına girməyə çalışdı Stadnik. Bu baxımdan Oksana Livaç hələ ki bu vəziyyəti qoruyub saxlayır. Fasiləyə 1 dəqiqə 22 saniyə qalıb. Amma daha tez bitə bilər görüş. Arenaya sükut çöküb, demək olar ki, hər kəsin diqqəti bu final görüşündədir. Artıq bir qədər ehtiyatlı güləşə üstünlük verir Oksana Livaç. Özü də anlayır, başa düşür ki, Maria Stadniklə açıq güləşmək mümkün deyil. Bu mümkünsüz bir şeydir, hətta məşqçi də.
bunu çok güzel terk edir, anlayır. Yeniden Azerbaycan, Azerbaycan şuarları. Son 15 saniye fasilə ərəfəsində. Oksana isə hücum baxımından heç nə ilə yadda qalmadı. İlk 3 dəqiqəlik mübarizədə beləliklə fasilə 5-0, fasiləyə üstün yollandı Maria Stadnik. Match officials. Судейская бригада. Match chairman. Руководитель ковра из Германии. Man, school, Germany. Referee. Судья на ковре из России. Həyat yoldaşı da onun şəxsi məşqçilərindəndir. Andrei Stadnik. O da çox təcrübəli idmançılardandır. 37 yaşı var hazırda Andrei Stadnikin və Olimpiya oyunlarında gümüş mükafatı var. Pekin Olimpiadasında, Dünya Çempionatında bürünc, Avropa Çempionatında bürünc və qızıl medalı var Andrei Stadnikin. İkinci 3 dəqiqəli mübarizəyə start verildi. Fırlatdı Maria Stadnik amma Oksana da vəziyyətdən çıxa bilir. Gənc olmasına baxmayaraq Oksana Livaç Dünya Çempionatında 2018-ci ilə elə ötən il Budapeştdə keçirilən Dünya Çempionatında bürünc medal əldə edib, amma bu il Buxarestdəki Avropa Çempionatının qalibi olub, qızıl medal qazanıb. Təbii ki, bundan sonraki saniyələrdə hücuma daha çox alüd olmalıdır. Maraqlısı budur ki, Oksana Livaç bu il Avropa Çempionatında finalda məhz bir qədər əvvəl bürünc medalı qazanan Miglena Selişkanı məğlub etmişdi. Bizi qızıl medaldan 2 dəqiqə ayırır. Artıq təcrübəsini ortaya qoyub Maria Stadnik, ehtiyat əldən vermək olmaz. Xalçadan çıxardı Marianı Oksana Livaç və fərqi 4-ə indirir, 1-5 oldu hesab. Təcrübəsi hesabına bir qədər ehtiyatlı güləşir Maria Stadnik bu dəqiqələrdə, amma ehtiyat əldən vermək təbii ki olmaz, heç olmaz. Son 1 dəqiqə 50 saniyə. Azərbaycan nümayəndə heyəti, Azərbaycanlı azarkeşlər Stadnikin bir qədər də fəal olmasını tələb edirlər bu şuarlarla. Yenidən ayaq üstə mübarizə davam etməlidir. Hakim buna işarə etdi. Rəqibin baş məşqçisi də bildirir ki, bir dəqiqə yarım qalır, fəallaşmalıdır. Oksana Livaç, Maria Stadnik. İkinci hissədə bir qədər pasiv görünür, amma bunu da mən hesabla əlaqələndirərdim. Təcrübəsi hesabına bu hesabı qoruyub saxlamaq haqda düşünür. Həm də nəzərə alır ki, rəqibi ondan daha gəncdir, 9 yaş kiçikdir, fiziki cəhətdən də ola bilsin, rəqibin gücünü dəyərləndirir. İkinci hissədə Maria Stadnik, Maria Stadnik daha 2 xal və 7-1, əla. Bir addımda yaxınlaşdıq, qızıl medala timsah fəndi, bu dəfə alınmadı. Növbəti dəfə cəhd etməyə çalışacaq Stadnik. Son saniyələr qarşılaşmada. Yox, yenidən ayaq üstə davam etməlidir. Andrei öz təmkinliyiniz, sakitliyini qoruyub saxlayır. Kiverin heç əsəbi də görünmür, sakit şəkildə həyat yoldaşına tapşırığını çatdırır kənardan. Son 40 saniyə, hörmətli tamaşaçılar, Azərbaycan komandasını 3-cü qızıl medaldan artıq 35 saniyə ayırır. Hesab 7-1 olsa da
Оксана Ливачын да мюбарзесіні гейд етмей лазымды. Беле бір тәжірібәлі ве күчілі рәгібіне қаршы мюбарзе апарыр сон ана кәдер. Сон 15 саниә. Айде Стадник, әлден верме бұ үстінліі. Хабардарлық олынды Мария Стаднике. Бәлі, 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 çox аз қалып, çox аз қалып. Артық рәгіп де барышып, мәғлубиятлі күміш медалла кифайетләні. Вә белеліне Мария Стадник, ikinci Avropa ойынларының қалібіді. Тәбірік едірік, әсән идманчымыза, үчінші қызыл медал актимізе yazырық. Браво! Yine de sakitti. Andrei Stadnik. Təbriklər. Bu xanım idmançımızı fəxri kürsünün ən yüksək pilləsində görəcəyik. Maria Stadnik. Azər Əliyev də idmançımızın bu uğurunu alqışlayır. Bayrağımızla fəxri dövrə vurur xalçada Maria Stanik. Baş mükafat bizimdir. Əhsən, 3 qızıl medal, 3-ü də güləş yarışlarından. Amma inanaq ki, bu bugün son olmayacaq. Daha bir finalda da təmsilçimiz var. Söhbət Gəmbərovanın çıxışından gedir.